Bəzi hallarda mən mətbuatdan bir çox şeyləri öyrənirəm. Çünki bəzi məsələlər mənə məruzə edilmir. Çünki sərf eləmir o adamlara məruzə etmək. Ona görə ya mən bölgələrə gedəndə çalışıram, vətəndaşlardan öyrənim, vəziyyətlə bağlı onları narahat edən problemlər haqqında eşidim. Ya özüm gedirəm, təftiş edirəm orada işləri. Ya da ki, bu ictimaiyyətdən verilməlidir bu məlumat. Dövlət məmurları hər bir ölkədə ancaq yaxşı raport verməyə öyrəşiblər. Onlardan soruşsan, deyərlər ki, hər şey əladır, hər şey mükəmməldir, heç bir problem yoxdur. Mən bir çox rayonlara gedəndə icra başçısı ilə söhbət eləyəndə dedim, hansı problem var? Hər şey əla. Ola bilməz axı belə. Ya özü bilmir, ya da ki, bunları örtbasdır eləmək istəyir, ya da ki, bilmirəm hansı məqsədi güdür.